Baş verən zəlzələ nəticəsində ən çox dağıntı Şamaxıda qeydə alınıb. Yeraltı təkanlar səbəbindən rayon ərazisində elektrik enerjisi və təbii qazın verilişi dayandırılıb. Azərqaz İstehsalat Birliyinin məlumatına əsasən, təmir bərpa işləri başa çatdırıldıqdan sonra Şamaxı rayonunun bütün yaşayış məntəqələrinə təbii qazın verilişi tam bərpa olunacaq. Rayona elektrik enerjisinin verilişi isə artıq bərpa olunub. Zəlzələ oldu. Evdə 95 yaşında qoca arvad, körpə uşaqlar otmuşduq. Güdünən bayıra çıxmışıq da. Bir ildir gəlin gətirmişəm. Dolu öyü yerinə yeksan olub. Yəni bir dəqiqə yağış yağsa, gəlinimin bu olanmı qalanmı hara yığaq, qoca arvad harada otursun, harada yatsın. Qışın günü dayanmışıq da həyətin düzündə. Axşam elə yatmışdıq 11 baş ailəyə. Bir də gördük ki, yer tərpənir. Belə bir hadisə biz rastlaşmamışıq heç vaxtı. Tövbədə evlərdəki baxırsınız da görürsünüz nə gündədir. Bu zəlzələdən bizim də böyüyümüz beləncə partlaq-partlaq olub. 3 otaq yuxarıdadır, 2 otaq bir balkon yuxarıdadır, 2 otaq aşağıdadır. 5 otaqdan biri yaxşı deyir ki, ora biz aramızda vatanlığımızı özümüzü yerləşdirək. Qavqaşıqlar sınıb, dağılıb, tökülüb hər yer. Yatdığımız yerdə yatmaya yer yoxdur. Qalmış o çöllərdə. Rayon mərkəzində bir neçə mağazaya ziyan dəyib. Ərzaq məhsulları rəflərdən dağılaraq yararsız hala düşüb. Biz gəldik, hadisə təxminən 23-40 radələrində, 30 radələrində zəlzəl oldu, evdə idi. Gəlin market açılanda tam dağılmış vəziyyət. Şəhərin müxtəlif ərazilərində, fərdi yaşayış evlərində, yarımçı tikillərdə irili xırdalı çatlar və çöhmələr baş verib. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov da hadisə yerində mövcud vəziyyətlə tanış olub. 4 rayon üzrə 73 müraciət olmuşdu bizim 112 xəttinə. İçəridən və ya çöldən divarların uçması halları baş vermişdi ki, bunlar da ölkə başçısının tapşırığı ilə bizim komissiyalar rayon icra hakimiyyətinin fövqəladə hallar komissiyasına birgə işləyəcəklər. Tək burada deyil, İsmaillı, Ağsu rayonlarında da işləyəcəklər. Səhiyyə Nazirliyi zəlzələdən həyəcanlanan bir nəfərin dilinin tutulduğunu, bir nəfərin beyninə qan sızdığını açıqlayıb. Şamaxı rayon mərkəzi xəstəxanası gücləndirilmiş iş rejimində çalışıb, 6 təcili tibbi yardım briqadası cəlb olunub işə və cəmi zəlzələ ilə əlaqəli 30 çağırış olub təcili tibbi yardıma. Bir cavan oğlanın həyəcandan dili tutulub, normal vəziyyətə qayıdıb yardım göstəriblər, evinə yollayıblar. Bir nəfər 58 yaşında Şamaxı sakini həyəcandan təzyiqi qalxması nəticəsində beyninə qan sızıb, o hal-hazırda reanimasiya şöbəsində müalicə alır. Onun vəziyyətini həkimlər ağır kimi qiymətləndirirlər. Təhsil Nazirliyindən isə bildirilib ki, zəlzələ nəticəsində İsmayıl rayonunda 1, Şamaxıda isə 4 məktəbdə çatlar əmələ gəlib. Şamaxıda baş verən zəlzəliyə görə məktəblərdə davamiyyət nisbətən zəif olsa da, hazırda dərslər davam edir. Seismoloji Xidmət Mərkəzinin açıqlamasına görə, Şamaxı, İsmayıllı və Ağsu rayonlarında baş verən zəlzələdən sonra hiss edilməyən yeraltı təkanların qeydə alınması davam edir. Azərbaycan ərazisi seismik baxımdan aktiv zonada yerləşir və son təkanlar elə bizim aktiv bölgələrimizdən birində Şamaxı-İsmayıllı zonasında baş verir. Bütün dünyada olduğu kimi Azərbaycanda da yəni aktiv bölgələrdə müxtəlif vaxtlarda, müxtəlif güclərdə təkanlar, yəni hiss olunan, hiss olunmayan təkanlar qeyd oluna bilər. Zəlzələ ocağı sönənə qədər aftershocklar davam edir. Zəlzələnin sürüşmə sahələrinə təsirini öyrənmək məqsədi ilə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Geoloji Kəşfiyyat Xidmətinin mütəxəssislərindən ibarət işçi qrup yaradılıb. Monitoring və müşahidələr aparmaq üçün işçi qrup rayonlara ezam olunub. İsmayıllıda isə Sulud, Kələveyvə və Sərsura kəndlərində əvvəlcədən qəzalı vəziyyətdə olan evlərdəki çatlar böyüyüb. Qeyd edək ki, zəlzələ yerli vaxtla saat 23:19-da Pirqulu stansiyasından 7 kilometr cənubda Ağsu ərazisində qeydə alınıb. Yerli təkanlar episentrdə 5 bala yaxın, ətraf rayonlarda 4-3 bala qədər hiss olunub. Ardınca yerli vaxtla saat 23:31-də Pirqulu stansiyasından 11 kilometr cənub-qərbdə İsmayıllı ərazisində yerli təkanlar qeydə alınıb. Zəlzələ episentrdə 6 bal, ətraf rayonlarda 5.3 bala qədər hiss olunub. Pərvanə Mustafayeva, Mübariz Məmmədov, Şamaxı, Bakı.